Qocaların çoxu pensiya ala bilməyəcək. İqtisadçı alimdən açıqlama var. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Hesablamalar göstərir ki, işsizlik və aşağı əmək haqqı səbəbindən Azərbaycanda potensial olaraq 2.5 milyon nəfər əmək qabiliyyətli əhalinin yarısı hazırki şərtlərlə və göstəricilərlə hətta 65 yaşına çatsa da belə onların pensiya deyil, qocalıq müavinəti veriləcək. Bu fikirləri iqtisadçı alim Quba Dibadoğlu səsləndirib. Ekspert bildirib ki, Azərbaycanda hazırda işləyən 1.691.800 nəfərin yarısının 845.900 nəfərin maaşının 343 manat və ondan aşağı olması onların gələcəkdə pensiya almasında böyük çətinliklər yaradacaq. Mövcud qanunvericiliyə görə güzəşli qruplar istisna olmaqla pensiyaya çıxmaq üçün kişilərin 65, qadınların isə 62 yaşında ya 25 il sığorta stajı ya da 28.800 manat minimum pensiya kapitalı olmalıdır. Bununla da heç birini ödəyə bilməyənlər pensiya yaşı çatanda 130 manatlıq qocalıq müavinəti verilir. O qeyd edib ki, kimsə işsizdirsə və iş axtara-axtara qocalırsa, günəmuz işləyirsə, rəsmi olaraq maaş almırsa, əmək müqaviləsiz çalışırsa, o da pensiya ala bilməyəcək. Qanuna görə 25 il stajı olub, tələb olunan 28.800 manat pensiya kapitalını yığa bilməyənlər minimum məbləğdə pensiya alacaqlar. Odur ki, hər kəsin aşağı maaşla ən azı 25 il işləməsi gərəkdir. Əgər kimsə işləyirsə, 250 manat maaş alırsa, onun minimum pensiya kapitalını yığması üçün fasiləsiz 38.4 il, ayda 300 manat maaş alırsa, onun minimum pensiya kapitalını yığması üçün fasiləsiz 32 il, ayda 350 manat maaş alırsa, onun minimum pensiya kapitalını yığması üçün fasiləsiz olaraq 27.4 il çalışması gərəkdir. Bu hesablamalar minimum pensiya məbləği 200 manat olduğu halda keçərlidir. Əgər minimum pensiya məbləği 250 manat olarsa, onda minimum pensiya kapitalı 36 min manata, əgər minimum pensiya məbləği 300 manata qədər artırılarsa, onda minimum pensiya kapitalı 43.200 manata qalxacaq. Hazırda 28.800 manat minimum pensiya kapitalını yığa bilməyənlər pensiyaya çıxa bilmirsə, onda 36 min manatı və ya 43.200 manatı necə toplayacaqlar? Görün, kəsib əhali üçün necə tələ qurulub. Bir tərəfdən istəyirik ki, minimum pensiya qalxsın ki, təqaüdçülərin yaşayışı yaxşılaşsın. Digər tərəfdən də minimum pensiyanın artması başqalarının pensiyaya çıxmasını daha da əlçatmaz edir, deyə o bildirib.